Akşam saatlerinde paytaxtın Nesimi rayonu 4. mikrayon ərazisində yangın hadisesi baş verib. Yangın 20 yanvar küçəsi, bina 23 ünvanında yerleşen vətəndaşa məxsus yaşayış evində qeyd alınıb. Dərhal əraziyə Binəqədi və Yasamal rayonu Dövlət Yangından Mühafizə Xidmətinin 3 yangın söndürəni cəlb olunub. Yangın güclü olduğundan qonşu mənzillərə də qismən ziyan dəyib. Qısa vaxt ərzində alovun qarşısı alınıb. Hadisə haqqında ilkin olaraq qonşular xəbər tutub və Fövqəladə Hallar Nazirliyini məlumatlandırıb. Hemen bu binanın böyünə dəyib. Küçüdən bildik ki, nəsə küçüb. Baxdı, yanında da gördük, balkon tərəfindən yanır. Yəni ki, tez pajana zəng elədik. Heç bir 10 dəqiqə çəkmədi, gəldilər. Gəldilər, onu söndürdük nəsə. Evin yarısı yox idi desən evlər. Hadisə zamanı məlum olub ki, iki otaqlı mənzildə baş verən yangın zamanı bir otaq və eyvan daxil olmaqla ümumilikdə 18 kvadrat metr ərazi tamamilə yanaraq kül olub. Yangın zamanı xəsarət alan olmasa da, digər otaqda olan ev sahibəsi qorxudan şoka düşüb. Səhətində problem olan qadına əraziyə cəlb olunan təcili tibbi yardım stansiyasının həkimləri tərəfindən ilkin tibbi yardım göstərilib. İlkin ehtimallara görə yangına səbəb mənzildə qəfil çılçırağın patlaması olub. Hadisənin daha dəqiq hansı səbəblərdən baş verməsi araşdırılır. Pərviz Hüseynov, Manat Əzizli, Space.